Çox sağ olun, hörmətli sədr, hörmətli millət vəkilləri. Mən də qanunvericilik işlərinin planı haqqında Milli Məclisin yaz sessiyasında təklif olunan məsələlərlə bağlı ciddi şəkildə... İqbal bəy, mən bir dəqiqə üzr istəyirəm. Buyurun. Yəni, müzakirə 10 dəqiqə də ola bilər. Mən yenə görəm, çox adam ürəyində sözləri qalıb. Etiraz yoxsa müzakirəni 5 dəqiqə eləyək. Etiraz yoxdur ki. Pənah bəy, mən bunu sənə görə demək istəyirəm, söz gəlsin sənə çatsın. 10 dəqiqə müzakirə edirik. Buyurun. Çox sağ olun. Mən bu iş planı barədə danışmamışdan öncə bir sıra məsələlərə də elə burada iş planı ilə bağlı Milli Məclisin funksiyasına daxil olan məsələlərlə də bağlı dedilər. Mənim bir təklifim var ilk növbədə. Çıxışların məntiqindən indiyə qədər bu cari məsələlərdə çıxışların məntiqindən belə başa düşdüm ki, bizim Milli Məclis yaz sessiyasında daha ciddi bir təklif hazırlamalıdır və Tarif Şurasına verməlidir. Mən belə hesab edirəm ki, qiymət artımından əhalimiz çox məmnun qalıb. Ölkədə hər şey daha yaxşı səviyyədə olması üçün Milli Məclis təklif hazırlasın, Tarif Şurası qiymətləri 5 dəfə də qaldırsın. Belə məntiq yaranır ki, buradakı çıxışlardan əhali bu qiymət artımını dəstəkləyir. Və çox təəssüflər olsun ki, deputatlarımız da bunu iqtisadi göstəricilərlə, iqtisadiyyatın zəruriliyindən daha çox əhalinin dəstəkləməsi kimi qiymətləndirirlər. Ola bilsin ki, iqtisadiyyatın hansısa bir sahəsində bu məsələ tələbat kimi ortaya çıxır. Amma dünya standartlarından, dünya bazarına yaxınlaşmadan danışan millət vəkilləri niyə unudur ki, dünyada 1 kilovat enerjinin istehsalı üçün 180 qram mazut yandırılır. Azərbaycanda Azərenerji 400 qram mazut yandırır. Niyə bu rəqəmləri dünya standartlarına uyğunlaşdırmaq barədə düşünmürük? Niyə düşünmürük ki, 1 kilovat enerjinin alınması üçün Azərbaycan niyə bu qədər itkilərə yol verməlidir və bunu məhsulun maya dəyəri yüksəkdir deyə bunu əhalidən çıxmalıdır? Milli Məclis hesab edirəm, yaz sessiyasının iş planına hökumətin mart ayından əvvəl hesabatını daxil etməlidir və xüsusilə Azərenerji və enerji daşıyıcılarının qiymətlərinin artırmasına görə Azərenerji burada hesabat verməlidir. Azərenerjinin hesabatında deyilir ki, bundan əvvəl mətbuata açıqlamasında deyilir ki, biz yeni avadanlıqlar almışıq və küllü miqdarda vəsait xərcləmişik bu avadanlıqların alınmasına. Sual olunur, əgər avadanlıqların alınmasına küllü miqdarda vəsait xərc olunub və bu vəsait çıxarılmalıdırsa, onda müasir avadanlıqlarla niyə bu qədər enerji itkisinə yol verilir? 15-16% enerji itkisi ilə bağlı yollarda, ötürülmədə, filanda mən başa düşürəm. Naqillərin köhnəliyi, elektrik xətlərinin, elektrik dirəklərinin nasaz olması və s. Bunu hətta qəbul etmək mümkündür. Bəs onda müasir avadanlıq alan Azərenerji niyə 180 qram əvəzinə 400 qram mazut yandırır? Bax, əvvəlcə bunun haqqında düşünməli idilər qiymət artımından danışanda və hansı yolla, hansı məsrəflərlə maya dəyərinin aşağı salınması barədə düşünməli idi. Dünyada iqtisadiyyatın rentabilliyi, məndən çox gözəl bilir, burada iqtisadçılar var, hörmətli iqtisadçılar. Maya dəyərinin aşağı salınması ilə hesablanır. Nəinki, hansı maya dəyərinin hesabına olursa olsun, onun əhalidən toplanması hesabına. Və hesab edirəm ki, bu qiymət artımı əhalinin həyat şəraitində olduqca ağır təsir göstərir. Çox hörmətlədiyim Eldar müəllim deyir ki, kənd təsərrüfatında keçən il 1800 manata məhsulun maya dəyəri başa gəlirdi yanacağın hesabına, indi 1125 manata başa gələcək. Onda sual olunur, nədən bunu aşağı salıb təzdənən kənd təsərrüfatında subsidiya verirsiniz? Əgər kənd təsərrüfatında subsidiyanı ləğv etdirmək üçün maya dəyərinə satılmasını, iqtisadiyyatımızın qalxması amili ilə izah edirdinizsə, 1800 manatdan yenidən 1125-ə indirib subsidiya verməyin mahiyyəti nədən ibarət idi? Nədən ötürüydü bu subsidiyaları yenidən ayırasınız kənd təsərrüfatına? Və yaxud iqtisadçılarımız hesab edir ki, əgər həyat şəraitinin qaldırılması 25% maaşların artırılması ilə ölçülürsə, bu büdcədən yenidən 700 milyon manata qədər vəsaitin ayrılması hesabına başa gəlir. Qiymət artımından isə yalnız 200 milyon götürülür. Sual olunur, onda qiymət artımının mahiyyəti və onun büdcəyə və dövlətin gəlirlərinə təsiri hansı səviyyədə idi ki, bu addımlar atılırdı? Və bu bir daha sübut edir ki, deyilən rəqəmlərlə reallıq özünü tam şəkildə əksizlik təşkil etdiyini ortaya qoyur. Bugün enerji daşıyıcılarının qiyməti 300% artıb.
Ama maaşlar cəmi 25% artıb. Mən keçən il büdcə müzakirə olunarkən burada hökumət nümayəndələrinə bir misalı çəkdim. 273% ət məhsullarının qiyməti qalxmışdı. Cəmi 125% büdcədən maliyyələşən işçilərin əmək haqqı artmışdı. Sual olunur, bunu kim kompensasiya edəcək, hansı şərtlərlə? Bugün məcburi qaydada bazar iqtisadiyyatının tələblərindən danışıb, məcburi qaydada bazarlarda qiymət artımını güya monopolist siyasətin nəticəsində aşağı endirilmə prosesi gedir. Yanlış bir siyasətdir. Bazar iqtisadiyyatında kənd təsərrüfatından tutmuş, satılan istənilən məhsulun qiymətini satıcı müəyyən edir. Alıcının xoşu gəlmirsə, alıcı o məhsulu almamalıdır. Xoşu gəlmir, qiymət bahadır, tələblərinə uyğun gəlmir. Dövlətin bazar iqtisadiyyatının münasibətlərində qiymətlərə bu şəkildə müdaxiləsi yol verilmir. Dövlət yalnız idxal-ixrac siyasətinin nəticəsində idxal-ixrac siyasətinin düzgün tənzimlənməsi və məhsulların maya dəyərinin aşağı salınması istiqamətində düzgün siyasətin yeritməsi nəticəsində bazarda təbii tənzimləməyə yol verə bilər. Bütün bunların hamısı vaxtından əvvəl 2007-ci ilin mart ayında yox, vaxtından əvvəl Milli Məclisdə müzakirə olunmalıdır. Çünki əhalinin kifayət qədər hüquqları pozulur bu sahədə. Məsələn, mənim ərazimdə, seçici ərazimdə olduğum yerdə 4 bina var. Şıxlinski küçəsində və Gəncə prospektində binalara əhali köçürülüb 1990-cı ildən indiyə qədər yaşayır. Amma nə qaz çəkilib, nə digər kommunal xidmətlər orada göstərilmir. Məsələ budur ki, istismara qəbul olunmayıb, bu insanlar yalnız elektrik enerjisindən istifadə ediblər. Bəs yaxşı, onların bugün bu şəkildə elektrik enerjisi qalxanda maraqlarını kim tənzimləyəcək? Dəfələrlə Nazirlər Kabinetinə, Bakı Şəhər İcra Hakimiyyətinə binaların qəbul olunması ilə bağlı məktubla müraciət olunmuş, etmişik, lakin binalar istismara qəbul olunmayıb və həmin əhalinin heç biri orada qeydə alınmayıb. Amma faktik olaraq yüzlərlə ailə yaşayır. Yəni, bu tipli məsələləri də nəzərə almağınızı istəyərdim. İş planında mən çox istərdim ki, siyasi partiyalar haqqında qanun müzakirə olunaydı. Çox təəssüflər olsun ki, siyasi partiyalar haqqında qanun layihəsinin müzakirəsi bugünün tələblərinə cavab verməsi də bu məsələ ləngiyir. Düzdür, bunun bilavasitə bizim komissiyaya da, dövlət quruculuğu və hüquq siyasəti komissiyasına nə dərəcədə aidiyyatı varsa, insan haqları komissiyasına da aidiyyatı var. Amma hesab edirəm ki, bunun da vaxtıdır. Sərbəst toplaşma azadlığı haqqında qanunun da bəzi müddalarına dəyişiklik edilməsi və qanundakı boşluqların aradan qaldırılması üçün də biz yeni yaz sesiyasının iclasında məsələnin müzakirəyə çıxarılmasını istərdik. Bundan başqa, mən çox istərdim ki, yaz sesiyasının iş planında ən azı Qarabağ danışıqları ilə bağlı müzakirələr parlamentdə açılsın və biz ən azı Xarici İşlər Nazirindən Qarabağ problemi ətrafında nələr baş verdiyi haqqında ciddi məlumat alaq. Biz dövlətin bir qoluyuq. Azərbaycan Milli Məclisi dövlətin məsuliyyətini icra strukturları qədər bölüşən bir orqandır və müstəqil bir qoludur. Necə ola bilər ki, illər uzunudur, 2001-ci ilin fevral ayının 23-24-dən bu yana Milli Məclis hələ danışıqlarda hansı proses artıq 6-cı ildir, hansı proses baş verir, bizdən nə istəyirlər, biz nəyi güzəştə gedə bilərik, hansı mövqe mümkündür, filandır. Bu barədə ən azı biz məlumat almayaq. Mən demirəm ki, bunu informasiya şəklində cəmiyyətə ötürək və yaxud da kütləvi informasiya vasitələri də bunun detalları barədə bilsin. Bəlkə ola bilər ki, danışıqlarda vasitəçi rol oynayan ATƏT-in Minsk qrupu bu müəyyən nəticələr əldə olunana qədər problemin ictimaiyyata açıqlamamasının tərəfdarıdır. Amma biz bununla yanaşı nə edə bilərik? Biz qapalı toplantı keçirib ən azı səlahiyyətli dövlət qurumu kimi Milli Məclisə də bununla bağlı hesabat verə bilərik. Diqqətinizə görə çox sağ olun.